Azad olunan Azərbaycan ərazilərindən bugün gələn acı xəbər nəinki ölkə mediasında, bütün Azərbaycan ictimaiyyətini kədərə boğdu. Saat 11 radələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilən Kəlbəcər rayonuna ezam olunan televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu KAMAZ markalı sərnişin avtomobilinin rayonun Suzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə minaya düşdü. Hadisə nəticəsində 3 nəfər, Azərbaycan televiziyasının operatoru Siraj Abışov, Azərbaycan Dövlət İnformasiya Agentliyinin müxbiri Məhərrəm İbrahimov və Kəlbəcər rayon icra hakimiyyəti başçısının Suzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini Arif Əliyev həlak oldu. Digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirildilər. Məhərrəm təbii ki, Qarabağ savaşı başlayandan bəri cəhbədə idi. Sentyabrın 27-sindən şəhidlik zirvəsinə qədər ucaldı. Məhərrəm tarixə həqiqətən də ilk şəhid jurnalist kimi düşdü, yəni son Qarabağ savaşında. Dövlət sağ olsun, millət sağ olsun, bütün şəhidlərə Allah rəhmət eləsin. Hər birimizin borcudur, yəni bu yol bizim üçün ən şərəfli yoldur. Mən gələdik ki, baba, qubatını çəkdik, qutardıq. İndi bu sabah ya gələcək evə ya da bizə göndərəcəklər Kəlbəcərə. Gün ortada gəldim. Öyle televizyonda gördüm, orada veriliş verdi. Hiç ne bilmeden, oradan ne, televizyondan işittim ben de. Hadisədən dərhal sonra aidiyyatı dövlət qurumları hərəkətə keçdi. Bəyanatlar yaydılar, beynəlxalq təşkilatlara müraciətlər ünvanlayaraq erməni vandalizminin növbəti təzahürü ilə bağlı reaksiyalar tələb etdilər. Əslində, həmkarlarımız ölümləri ilə torpaq altında gizlənən erməni terrorunun iyrənc üzünü işığa çıxarmışdılar. Parçalanmış nəşləri, çiriklənmiş mikrofon və kameraları ilə. İki həmkarımızın həyatı qaraldı, amma ölümləri ilə danışdılar və dünya susduqca onların haqq səsi də susmayacaq. Çünki onlar jurnalistdən də öncə terrora soyqırma məruz qalan sadə Azərbaycan vətəndaşı mülki insanlardır. Münaqişə bitəndən bugünə dək 120-dən çox vətəndaşımız minaya düşərək ölüb və yaralanıblar. Bəs görəsən, daha nə baş verməlidir ki, Ermənistanın sülhə, təhlükəsizliyə və beynəlxalq hüquqa saymaz yana münasibətinə bir cəza kəsilsin? Həmkarlarımız ölümləri ilə bu sualı hayqırdılar dünya ictimaiyyətinə. Peşə fəaliyyətini yerinə yetirərkən minaya düşərək həlak olan media işçilərinin xatirəsinə həsr olunan anın mərasiminə toplanan mətbuat nümayəndələri, ölkənin tanınmış şəxsləri və ictimaiyyət nümayəndələrinin tələbi də bu idi. Ermənistan tərəfindən bizim media nümayəndələrinə və mülki şəxslərimizə qarşı törədilmiş növbəti terror aktıdır və biz də Azərbaycan mediası olaraq bunu qətiyyətlə pisləyir və bütün beynəlxalq təşkilatları hadisəyə hüquqi qiymət verməyə çağırır. Çox acınacaqlı hadisədir ki, əgər müharibə vaxtı müharibənin qızın yerinə reportaj hazırlayarkən hansısa bir güllə qəlbə dəysəydi biz anlayardıq. Deyərdik ki, müharibə şəraitindədir, ağır vəziyyətdir. Ancaq müharibədən neçə ay keçibdir. Dinc şəraitdə jurnalistlərin həlak olması nə deməkdir? Doğrudan da çox ağırdır. Minaları vaxtilə kim basırıb ora? Nəyə görə o minalar basılmış ərazilərin xəritələrini Azərbaycana təqdim etmirlər? Bu xain zərbədir, namərd zərbədir. Nəyə görə bu mümkün oldu? Çünki dünya ictimaiyyəti uzun illərdir ancaq və ancaq qarşı tərəfin haqsız iddialarını eşidir. Minalanmış sahələrin xəritəsini vermir. Bütün dünyanın dırnaqarası parlament rəhbərləri, üzvləri, humanitar təşkilatları, qeyri-hökumət təşkilatları bəli məhz bu faşistlərə havadarlıq edir. Onları bəli güya hardasa haqlı olduğunu bilir. Bunun nəticəsində gecələr gəlirlər. Minalayırlar. Ermənistan dövləti terror üsuluyla mübarizə aparır. Bu dünyanın davasının da, müharibənin də qaydaları var. Bu qaydasız müharibədir və bizə qarşı olan terrordur. Bizim iki dostumuz, həmkarımızın etkisi böyük bir əlbəttə etkidir, böyük bir problemdir və böyük bir acı ilə biz bunu yaşayırıq, amma bu bir daha onun sübutudur ki, minalanmış ərazilərin xəritələri bizə verilmir. Həmkarlarımızın ölümü ilə bağlı artıq ölkə hüdudlarından kənarda fəaliyyət göstərən xarici jurnalistlər də həmrəlik nümayiş etdirərək Azərbaycan mediasının böyük kədərinə şərik çıxırlar. Amma bu faciəni təsəlli edəcək yalnız bir nüans ola bilər. O da dünya mediasının Ermənistana dur deməsi.